Salam Vəfa, ABŞ-nin İranın hücumu etdiyi təqdirdə İsraili müdafiə etmək üçün hərbi gəmilərini regiona göndərməsi və Hizbullahın İsrailə qarşı silsilə zərbələr endirməsi ilə əlaqədar bir çox ölkənin öz vətəndaşlarına təcili olaraq Livanı tərk etməyə çağırması ilə yaxın şərqdə gərginliyin artdığı qənaətindədirlər. Bildirilir ki, İranın mümkün hərbi hücuma hazırlaşdığı bir vaxt ABŞ hərbi gəmiləri və qırıcı təyyarələri Amerikanın İsrailə dəstəyini gücləndirmək üçün yaxın şərq və ətraf ərazidədirlər. Hizbullahın yüksək səviyyəli komandirinin Livanda və Həmasın siyasi liderinin İran ərazisində öldürülməsi nəticəsində Tehran və onun proksi qüvvələrinin verdiyi qisas vədlərindən sonra ABŞ-nin müdafiə naziri yaxın şərq və Avropanın bəzi hissələrinə hərbi gücün köçürülməsi göstərişini verdi. ABŞ-nin bu addımlarına ballistik raketləri vura bilən hərbi gəmilər və Lincoln təyyarə daşıyan gəminin yaxın şərqə göndərilməsi ilə daxildir. Bölgəyə əlavə qırıcı göndərməklə yanaşı ABŞ həm də quruda yerləşən raketdən müdafiə imkanlarının gücləndirən addımlar da atdı. Pentagon bu addımların İranın və ya İranı dəstəkləyənlər tərəfindən regional eskalasiya ehtimalını zəiflətmək üçün zəruri olduğunu bildirdi. Qeyd edilir ki, bu bölgəyə daha çox hərbi potensialın hərəkətinin məqsədi ABŞ qüvvələrinin müdafiəsini yaxşılaşdırmaq, İsrailin müdafiəsinə dəstəyi artırmaq və Birləşmiş Ştatların müxtəlif gözlənilməz vəziyyətlərə cavab verməyə hazır olmasını təmin etməkdir. Və artıq İraq və Səudiyyə Ərəbistan sərhədində ABŞ silahlı qüvvələrinə məxsus hərbi texnika kolonlarının hərəkəti qeydə alınıbdır. Ağ Evin Milli Təhlükəsizlik Şurasından məqsədimiz gərginliyi azaltmaqdır, məqsədimiz çəkindirməkdir, məqsədimiz İsrailə müdafiə etməkdir. Biz hər ehtimala hazırlaşırıq, biz regional müharibənin kiminsə marağında olduğunu düşünmürük deyə Ağ Evin Milli Təhlükəsizlik Şurasından bildirildi. Vəfa, bu arada ABŞ-nin İraqdakı hərbi bazasına raket hücumu nəticəsində azı 5 Amerikalı hərbiçinin yaralanması xəbəri də gəldi. Amerika və İraq müdafiə rəsmlərinə əsaslanaraq verilən xəbərdə İraqın qərbindəki Əl-Əsəd hava bazasına 2 raketin atıldığı və raketlərin bazaya düşdüyü bildirilir. Hücumun İranın Həmasın siyasi qanadının lideri İsmail Haniyənin öldürülməsi ilə bağlı olub olmadığını aydın olmadığı bildirilir. ABŞ müdafiə rəsmiləri bildirirlər ki, Əl-Əsəd hava bazasındakı əsgərlər yaralıların vəziyyətini və dəymiş ziyanı qiymətləndirir. İraq təhlükəsizlik rəsmiləri də hücumu təsdiqləyib, lakin heç kimin hücuma görə məsuliyyəti üzərinə götürməyibdir. Çatdıracaqlarım bunlardır Vəfa.